Bir müddət əvvəl Qarabağda mübarizə aparacağını deyən erməni polkovnik, saxta milli qəhrəman Karın Cavalyan öz adından yayılan açıqlamanı təqdim edib. Global Infos xəbər verir ki, sentyabrın 26-sı sosial şəbəkələrin erməni segmentində Cavalyanın Ağdərədən çıxmayacağı və döyüşəcəyini bildirdiyi qeyd edilib. Erməni hərbi müxbir David Tarasyan bu açıqlama ilə bağlı Karın Cavalyanla əlaqə saxlayıb. Cavalyan mətbuata açıqlama vermədiyini, adından yayılan bu xəbərlərin doğru olmadığını qeyd edib və xahiş edib ki, dəqiqləşdirilməmiş məlumatı yaymasınlar. Qeyd edək ki, bir müddət öncə erməni mediasında Karın Cavalyanın Azərbaycan ordusuna müqavimət göstərdiyi zaman məhv edildiyinə dair xəbərlər yayıldı. Daha sonra xəbər təqzib edildi. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.